başladı. Bu dəqiqələrdə, indilərdə bir-birinə qırılır. Bir-birinin bir baş prokuror Camran Əliyevlə hərbi prokuror Xanlar Vəliyev Əlbəyəxə dəviyə çıxıbdır. Bu xəbəri də verəcəm sizə. Artıq 5000 oldu. Həmişə 5000 olanda elə bir basa-basa gedir, efir basa-basa gedir. Maşallah. Bu arada da bir az yiren açılmaq üçün sağlam adamlar bir nəfər qəbul eləyin, bir nəfər cəlb eləyin sağlam adamlar. Sağlam adamlar, məni sevən adamlar Sağlam adamlar efirimizi bağışlayınız artırın. Qırğın gedir bu dəqiqə hərbi prokurorla Camran Əliyevin arasında, Camran Əliyevdən hərbi prokuror arasında qırğın başdı. Bu dəqiqə bir-birini qırırlar. Hətta deyirlər Əlbəyə ha dava düşübdü. Qan suyu yerinə axır. Bir az da nəyə görə qırırlar bir-birinin tərtar hadisələrlə görəmi yoxsa pulu böləmlərmimi? Bu dəqiqə bu qırğının xəbərini verəcəm. Ayaqlarınızın altını yer qaçacaq deyir dəhşətli xəbərdir. Ona görə paylaşın dəyərləndirən paylaşın vay vay tərter işinə görə qırırlar bir-birinə. Camran Əliyev Xanlar Vəliyev və bildirib ki, Camran Əliyev Xanlar Vəliyevə və bildirib ki, bu tərter işinə görə bu tərter işinə görə niyə bir neçə nəfəri həbs etdirmisən? Yəni bu dəqiqələrdə Camran Əliyev Xanlar Vəliyev və yanlara çağırıb idarəyə ə bu dəyğələrdə də mübahisə gedir, qırğına çıxıblar. dəyərlənmətələrin qırğına çıxıblar. Camran Əliyevxanlar Vəliyevə bildirib ki, tərtər işinə görə niyə bir neçə nəfəri həbs etmisən? Camran Xanlara deyibdi. Deməli, Xanlar da deyib ki, həbs ə, deyib ki, kimi həbs edim? Xanların üstə düşüb ki, ə, hərbi prokurorun üstünə baş prokuror Camran Əliyev düşüb ki, Sən niyə bir neçə nəfər həbs etmisən? Tərtər işinə görə. Xanlarvəliyev də deyib ki, kimi həbs edim? Ha, hansı? Eee, hamısı sizin adamlarınızdır. Hamısı prezidentə yaxın adamlardır. Sizə yaxın adamlardır. Kimi həbs edim mən? Camranə deyib ki, Camran da deyib ki, mənə daxli yoxdur. Sabahtan ən azı bir general həbs olunmalıdır xanlar da deyib ki, belə cürrətin varsa özün tutdur, özün tutdur. Qırıblar bir-birini. Deməli, dəyərlərim çox böyük mübahisə gedib tərter hadicələri üzərindən görürsünüz ki, Camran baş prokuror deyir ki, ən azı bir general və bir neçə adam tutduralsan, xalq səcde etsin. Bu da deyir ki, kimi tutdurmay, hamısı sizin adamlardır. Tərter hadicələrinin Bütün o cinayətkarlar hamısı sənə və prezidentə, nazirə yaxın adamlardır. Bu da deyir, mənim maraqlı deyir, Camran Əliyev deyib, mənim maraqlı deyir. Bir nəfər general olmaqdan bir neçə nəfər tutmalısa. Nəisə, bunlar da bir-birini qırıblar. Əmərlə başdır. O, o Xanlar Əliyev də deyib, gəl onda özün otur. Özün komanda ver, özün tutdur. Bunları bir-birini qırıblar. Hətta deyilənə görə, deyilənə görə silah da çəkibdi bir-birinə ə itələşiblər, əməllə bir-birini itəliblər. Əə deməli Camran Əliyev otaqdan çıxanda üst başı cırıq-cırıq imiş. Yəni bir-birini, yəni Xanar Vəliyev çıxmayıb də elə bir ki, ya fikir verməyiblər, bəlkə də o hərbi formadadır. Hərbi forma biraz möhkəmdir axı, ola bilər. Işi, i̇şdən çağırıb. Ağrıca Camran Əliyevi yazmayıblar. Bəlkə də yazıblar, indi oxuyacağıq. Camran Əliyev əzəm vətənlərim otaqdan çıxanda üst başı cırıq-cırığı imiş. Ha, soçar. Habid qırmısan. Habid nə? Niyə çünəzdil, da? Türk vaşıl. Pis gündə olubdur. Camran otaqdan çıxanda bəylərə söyə-söyə çıxıbdı. Bəylər Əyyubova söyə-söyə çıxıbdı. Deyib ki, bəylərin var-yoxuna belə-belə eləyim. Bəyriyin, bəylərin ölüsünü belə-belə eləyim. Sən oğraşı Bəylər Əyyubov qurdub. Eee, sən oğraşı Heydər Əliyev titdir eləmişdi Bəylər Əyyubov 2003-cü ildə Heydər Əliyev ölənc kimi səni İlham Əliyevin vasitəsindən gətirdi, ən böyük vəzfəyə yerləşdirdi. Səni Heydər Əliyev radd elmişdi. Deyilənlərdən qeyd edək, Xanlar Vəliyev və 99-cu ildə Heydər Əliyev tərəfindən işdən qovulsa da, it kimi qovulsa da hər yerdən 2003-cü ildə Heydər Əliyev öləncə kimi Bəylərəyibovun adamı idi deyə Bəylərəyibov onu gətirdi, hərbi prokuror qayırdı. Deməli, Bu dəqiqə İlham və Mehriban, bu dəqiqə İlham və Mehriban, baş prokuror Zakir Qaralov və Rüstəm Usubovu gətizdiriblər iqamətgaha. Bu dəqiqələrdə İlham Əliyev və Mehriban Əliyeva bir yerdədilər. Keçmiş prokuror Zakir Qaralovu və Rüstəm Usubovu gətizdiriblər evlərinə, yəni iqamətgaha. Siz kimsiniz? toya pul yazdırmamışsınız deyip Zakiri de Rüstem'i de pis günü salıp döydürürler. <laughs> Koyurlar pis günü. Fikir verir ne geçe toy adam devlet <laughs> bunu ayrıca da paylaşarsınız. Ayrıca. Ayrıca bunu indi diyeceğim tezden paylaşın. Değerli emretlerim İlham Aliyeva, Mehriban Aliyeva toydan sonra pulu hesablayırlardı. Şimdi bunlardan milyardlar söhbəti deyir diye. 3-4 tane maşın orada pul sayan maşın. pul sayır. İndi əlbəttə pul saymağa kömək edən aparatoran işlədənlər var. Bunlar da viskidən içirlər. İqamətgahda İlham Əliyevlə Mehriban Əliyeva bu dəqiqələrdə gecə bu saatda Zakir Qaralovu pampestdə, mampestdə və onun mabini olmuş. Örüstə Musubovu təcili çağırtdırıblar. Həmen o pul sayılan yerə, həmen iqamətgaha, həmen villaya. Və digər əmtəələri Mehriban Əliyevə o gəlin boğan kimi hoppanı belə üstünə deyir ki siz kimsiniz haranın zibillərisiniz ki toya pul yazılmamısınız deyib Zəkiri də Rüstəmi də pis günə qoydurubdu pis günə indi orada mühafizəçilər var hətta onun dalı keçələb dalına bir təpik var elə beləban bax belə izdivə şey işkəncə eliyiblər də nə tərdim pis qovurlar və Mehriban da İlham da içib pianiyimiş. Belə o indi mürüşfiətçi orda olsa, oğraç da olsa, olsa korrupsioner də olsa, məzələni pis günə qoyublar. Ə, dəhşətli vəziyyətdə. Hələ şalvarına zadı deyir, aşağı elətdiriblər. Pis günə qoyublar olsun. Necə deyim, o meymun günə qoyublar. Ə, ki, deməli o oturub onların ikisini də döydürüblər hələ gözlərinin qabağında və müəyyən bir summa qoyulub. Hələ onu bizə bilmirik nə qədər summa qoyulub ki Mən bir summa qoyulub ki, təcili gəlməli sən aparata, yəni toy aparatı var. Toy aparatı hələ ordada. Toy aparatı elə belə ki, villanın həyətindədir. Toya yazılmayanlar, milyonu tamamlaya bilməyən məmurlar gəlib ə, ə, problem yoxdur. Gecə də olsa toy aparatına pulu aparata yükləyə bilər. Orda yazılır falan filancəs filancəs və nə qədər lazımdır pul yükləyə bilirsiniz də artıq son zamanda Şadlı sarayında o çamadan qoyul pul yazılmır da, yəni toy aparatına şey elirlər. Və bu pul yazılmaq demiş. Deməli, məndə onsuz da toyda oynamıram mən. Heç bir toyda oynayan deyiləm. Zaten oynamaxod mənim idi. Deməli, qarad